Biz müəyyən bir tapşırıq üçün səs həddinə sahibik. Yəni bizdə səs paylanması olacaq və bu şəkildə görünəcək. Bu isə sadəcə fon səsidir. Bunun əsas olaraq göstərdiyi odur ki, əgər biz bir qrup fərdi götürsək və siqnal aşkarlama nəzəriyyəsini təcrübə olaraq sınaqdan keçirsək, siz sadəcə səs göstərən bu qrafiki əldə edərsiniz. Sonra bir az sağa sürüşən ikinci bir qrafik əldə edərik və bu tam olaraq siqnal paylanmasıdır. Burada mavi rənglə qeyd etdiyimiz isə səsin paylanmasıdır. Bu iki paylanmanın ortalamaları arasındakı fərq D-tır. Əgər burada siqnal paylanması sağa köçürülərsə, D-çiq çox böyük olacaqdır. Bu çox asan bir iş olardı ekranda yaşıl nöqtə olsa da olmasa da bu belə görünəcək. Digər tərəfdən, əgər siqnal paylanması sola sürüşdürülsəydi, D-x çox kiçik olardı və bunu etmək həqiqətən çətin olardı. Burada x oxu bizim stimulun intensivliyidir. Bu stimulu arxa plandan fərqləndirməyin nə qədər asan olduğunu göstərir. Yaxşı, bizim birinci dəyişənimiz dəyişdiriq, ikinci dəyişənimiz C-dir və bu fərdin strategiyasıdır. Strategiya əslində həss seçimi ilə ifadə oluna bilər. Bəz fərd nəyi zəruri hesab edir? Bəli və ya xeyr demək üçün hansı həddi keçmək lazımdır? Gəlin müxtəlif strategiyaları işarələrlə göstərək. BDC və beta. Bunlar fərqli strategiyalardır və onlara verilən dəyişənlərdir. Əgər biz B strategiyasından istifadə etsək, bu müəyyən bir hədd seçmək anlamına gəlir. Tutaq ki, buradakı həddi seçərəm. Deyərək ki, 2-ni seçdim. 2-dən böyük bir şeyə bəli deyəcəm, 2-dən kiçik bir şeyə isə xeyr deyəcəm. Bu halda xəbərdarlıq ehtimalı burada yanlış xəbərdarlığın olduğu yer isə budur. Bu B strategiyasıdır. D strategiyası bizə deyir ki, mənim həddimin mövqeyi siqnal paylanması ilə bağlı olacaqdır. Bu dəyişdiriq deməkdir, yəni demək, əgər siqnal paylanması sağdadırsa, dəyişdiriq B, yəni dəyişdiriq ortaya çıxır. Deyək ki, bir hədd seçirik, 2 və dəyişdiriq bu nümunədə 1-dir. 2-1 = 1 alırıq. Buna görə də D strategiyasından istifadə ediriksə, 1-dən böyük olan hər şeye bəli, kiçik olanlara isə xeyir deyəcək. Gestratiq diaqram ən yaxşı müşahidəçi olacaq. Bu yanlışlıqları və yanlış xəbərdarlığı minimuma çatdırır. Strategiya C-yi tənlik kimi yasaq, B-x D-x-ə nisbəti bərabər olacaq. Bizim nümunəmizdə bu 2-x 1/2 = 1.5 olacaq. Əgər C strategiyasını istifadə etsək, 1.5 qiymətindən böyük olan hər şey bəli, kiçik olanlara isə xeyr deyəcəyik. J strategiyası insanların istifadə etdiyinin göstəricisidir. J sıfıra bərabər olduqda isə iştirakçı ideal müşahidəçi olur. Əgər J 1-dən kiçikdirsə, biz iştirakçının daha liberal davranacağını, J 1-dən böyükdirsə daha konservativ davranacağını təxmin edirik. Bu ideal bir strategiyadır. Konservativ o deməkdir ki, ideal müşahidətçidən daha tez-tez yox cavabı verir, liberalda isə iştirakçı ideal müşahidətçidən daha az yox cavabını verir. Haqqında danışacağımız son dəyişən isə betadır. Beta dəyişənindən istifadə edərkən bilməliyik ki, həddin dəyəri siqnal paylanmasının hündürlüyünün səs paylanmasına nisbətinə bərabərdir. Betanı bu şəkildə öyrənmək daha rahatdır. Gəlin tənlik yazaq. Beta-nın natural loqarifmı J ilə dəyişdirxinin hasilinə bərabərdir. Bu da 1 ilə 1.5-in hasilinə, yəni 1.5-ə bərabərdir.